Dünya bazarlarında təbii qaz bahalaşıb. Belə ki, oktyabrın 25-də hərajların bağlanışında Avropada qazın 1000 kubmetrinin noyabr futureslərinin qiyməti 487,4 dollar təşkil edib. Bu da əvvəlki qiymətlə müqayisədə 3,6% çoxdur. Həmçinin New York'un NYMEX MT birjasında təbii qazın noyabr futureslərinin qiyməti 1,6% artıb. Qeyd edək ki, Azərbaycan 2024-cü ilin yanvar-sentyabr aylarında 6 milyard 75 milyon dollar dəyərində təbii qaz ixrac edib. Dövlət Gömrük Komitəsinin məlumatına görə, xaricə satılan mavi yanacağın 1000 kubmetrinin qiyməti 324 dollara bərabər olub.